Alo, siz de Kur'an tapşırdı ne vaxtı? Sabah saat 1'de. Aha, sağ olun. Necəsiz? Ha, yaxşıyam, sağ olun. Siz de Kur'an tapşırdı ne vaxtı? 9 Mayıs saat neçədə? Yaxşam, sağ ol. Əhməd var ha. O, Quran tapışırdı, nə vaxt edir? Alo. Alo. Ha, necə sən vaxt edir? İsmail Quran tapışırdı, nə vaxt edir? Mən səndən soruş. Ayın 11-i? Alo, alo. O! Oğlum çoşu verim əmi. Alo, sən səqa, yaxşan. Alo. Səkiz masaya düşdə. Problem yoxdur, gələrəm, gələrəm. Alo, alo, necəsən, Rami? Yaxşıyam, sağ ol, neyirsən? Yaxşı onda, sağ ol, sağ ol. Mənim adım İftar Tekdir.